Salam dəyərli izləyicilərim, hər vaxtınız xeyir olsun. Bugün mən kartof kotleti hazırlayacağım, özü də işlikli. Mən öncəki videolarımın birində kartof kotleti hazırlamışam. Lakin bugün mən kartof kotletini içliklə hazırlayıram və bunu sizinlə paylaşmaq istədim. İçlik üçün götürmüşəm, toyuğun sinə ətini əçəkən maşından keçirmişəm. Burada haradasa 250-300 qrama yaxın çəkilmiş farş var. Bizə lazımdır kartof. Kartofu suda qaynadacağım, bişirəcəm, əzəcəm. Baş soğan, yumurta, bir də kartofları üzərinə səpmək üçün suxari lazımdır. Bu suxarını da demək olar ki, özüm hazırlamışam. Kotletləri qızartmaq üçün bizə lazımdır duru yağ, duz, istiot. İndi ilk öncə kartofları qazana doğrayıb bişirəcəm. Kartofu belə bir qazana doğramışam. Üzərinə çıxana qədər su tökmüşəm və indi bura bir çay qaşığı qədər duz əlavə edirəm. Qapağını örtüb qoyuram bişsin. Kartoflar orada bişir. İndi isə qiyməni hazırlayaq. İlk öncə soğanı belə balaca-balaca doğrayıb. Duru yağda biraz qovurub. Farşı oraya əlavə edəcəm. Tavaya bir xörək qaşığı duru yağı əlavə eləmişəm. Soğanları burada doğururam. İndi farşı bura əlavə edirəm. Və soğanla bir yerdə qovuracağım. Toyuq əti artıq suyunu salıb. Mən bura bir balaca dəfnə yarpağı əlavə edirəm. Sonra bura duz əlavə edirəm. Qara istiyot. Siz istədiyiniz ədvalardan bura əlavə edə bilərsiniz. Biraz da sarı kök əlavə edirəm. Və qoyuram. Yaxşı-yaxşı qovulsun. Artıq qiymən bişdi, hazır oldu. Dəfnə yarpağını içərisindən çıxardıram və qoyuram qiymə qalsın, soyulsun. Kartof bişdi, hazır oldu. Onu kartof əzənlə bu şəkildə əzmişəm. Mən öncədən bişirəndə bura duz atdığım üçün duz əlavə etməyəcəm. Bura ancaq qara istiyot, biraz qırmızı toz istiyot. Siz istədiyiniz ədvalardan əlavə edə bilərsiniz. Bir dənə də yumurta. Və indi bunları mən yaxşı-yaxşı qarışdıracaq. Qaba 2 dənə yumurta çalmışam. Biraz duz, biraz istiot əlavə edib. Yaxşı-yaxşı çalırıq. Hazırladığım kotletləri yumurtaya salıb. Sonra suxariyə batırıb. Sonra bişirəcək. Haradasa bir dolu xörək qaşığı qədər kartof götürürük. Qıraqda qabda su qoyuruq, əlimizi batırırıq ki, kartof əlimizə yapışmasın. Belə düzəldirik. İndi içərisinə içlik qoyuram. Qıraqlarını bu şəkildə. Bunu indi yumurtaya salırıq belə bu şəkildə. Belə qaba yığırıq. Yenə əlimi yaş elədim. Dolu xörək qaşığı götürdüm. Həmən kartof qarışımını. İndi bura yenə içlik qoyuram. Siz bunu istədiyiniz ətdən, dana ətindən də hazırlaya bilərsiniz.
Yenə yumurtanın içinə salırıq. Bu şəkildə. Sonra suxariyə. Bütün kotletləri bu şəkildə hazırlayıb yığıram qaba. Sonra duru yağda qızardacağam. Tavaya duru yağı tövmüşəm. İndi kotletlərin iki yüzünü də qızardacağam. Gördüyünüz kimi kotletlərin bir yüzü qızarıb çevirmişəm. İndi o bir yüzü qızarır. Gördüyünüz kimi kotletlərin bişdi, hazır oldu. Birini kəsmişəm ki, içərisini görəsiniz necə alınır. Çox dadlı, ləzzətli olur. Görünüşü də yaxşıdır. Nuş olsun. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın.